Hörmətli izləyicilər, hər birinizə salamlar. Bu gün Saitor oyununu izah edəcəm. Saitor oyunu elə bir çətin oyun deyil. Sadəcə biraz diqqətli olsaq çox rahat şəkildə həll edə bilərik. Deməli, Saitor oyununa iki istiqamət üzrə baxırıq. Sütun və sətir üzrə. Sütun və sətri nə olduğunu qısa olaraq sizə göstərim deməli sütun o deməkdir ki, e, məsəl üçün bizim burada 3-dən 3ə doğru hərəkətimizə baxın, yəni baxış açımıza, yuxarıdan aşağı və yaxud da tam əksinə e, yuxarıdan aşağıya baxışımız bu bir sütunu ifadə edir. E, fərqi yoxdur, yəni istənilən xanından baxa bilərik, məsələ 2-dən 4-ə və yaxud da ki 3-dən 2-yə. Bunun heç bir fərqi yoxdur. Sadəcə bunlar sütun adlanır. Sətir də o deməkdir ki, Məsələn, şəkildə göstədiyim kimi 5-dən 3-ə doğru baxışımız və ya da 3-dən 5-ə doğru baxışımız bu da bir sütunu sətiri ifadə eləyir. Yəni istənilən xanda, məsələn 4-dən də 2-yə doğru baxışımız bu bir sətiri ifadə eləyir. Sətir və sütun ifadəsini başa düşdüysə, keçək oyunumuzun digər qaydasına. Oyunumuzun qaydası budur ki, hər sətir və sütun üzrə hər rəqəmdən bir ədəd olmalıdır. Məsələn, biz birinci e, sütuna baxsaq, burada 2-nə 2 var. Biz bunlardan birini qarlayacağıq, yəni çıxardacağıq. Qarlama odur ki, yəni çıxardırıq. Eee, e, və yaxud da sətir üzərində baxa bilərik. Məsələn, 4-lər var, 3-lər var. Biz bunlardan birinin qarlamaqla e, çıxardacağıq. İkinci qaydamız ondan ibarətdir ki, iki dənə qarlanmış xana yanaşı ola bilməz. Məsələn, biz burdakı 4-ü qarladıxsa, biz bu 3-ü qarlaya bilmərik. Bu bir yanlış ifadədir, yəni yanlış olur, qəbul olunmur. Yəni belə ki sıx olaraq belə bir özə keçsək, məsəl üçün 1-i götürdük. Bu 1-in qonşu xanları hansıdır? 5-dir, 1-dir, 1-dir, 4-dür. Yəni bunlar qonşu xanlarıdır. Bunları belə seçib qarlamaq yanlış olur. Amma və, lakin məsələn 1-in belə bu parlel qarlamaq bu qonşu xana sayılmır. Yəni bu düzgün olur. Amma burada bir məqam var ki, məsəl üçün bloka salmamaq. Məsələn biz burdakı 2-ni qarlasaq E burdakı iki, ikinci sütunda 2-nə 3 var axı. Biz məsəl bunu e, qarlaşsaq 3-ə. Bu qonşu xanəyə sərilir. Yəni bu səf götürülür. Amma 3-ü qarlaşsaq bu düz olur. Amma biz burada blok 5-i bloka salırıq. Bloka salmaq o deməkdir ki, yəni çıxışçı olmur da. Məsələn belə göstərəcəm. Burdakı 4-ü qaraladıq. Burada 4-ü, burada 1-i, 1-i, məsələn burada 4-ü Allah heç bir bloka düşmür. Yəni digərlərindən çıxışı var. Elə deyil. Amma biz bayaq göstərdiyimiz kimi B2 ilə 3-ü qorlayanda bu 5-in obsiləri çıxışı olmur. Bloka düşür. Yəni bu da o zaman düzgün seçilmir. Oyunun qaydaları bu qədər rahatdır. İndi bir dənəsini həll eləyərək sizə praktik olaraq göstədim. Siz də evdə işləyərkən özünüz də deməli sizə göstədim. Siz evdə işləyəndə daha yaxşı yanınızda qalacaq. Deməli, başladıq. Biz bu yəq qeyd elədik ki, burdakı birinci sətirdə, əsla birinci sütunda 2-nə 2 var. Elə deyil, biz bunlardan birini qarlamalıyıq. Biz 5-in arasındakı 2-ni qarlasaq, ikinci sütunumuza baxsaq 2 də nə 3 var. Biz məcburuq onlardan birini qarlayaq. Elə deyil. Və bir yağ dediyimiz kimi, əgər bu 3-ü qarlasaq, bu 5 bloka düşəcək. Ona görə bu D2 seçməyi düzgün deyil. Və yağda bu 3-də seçsə qonşu xanlar ola bilməz. Ona görə biz avtomatik olaraq 4-ün yuxarısındakı 2-ni seçirik. Sonra baxırıq, deməli 4 dərə. Burada 3 dənə 4 var. Elə deyil. Biz bunları indi elsin işarələməliyik ki, qonşu xanlar yanaşı olmasın və hər sütun və sətirdə bir ədəd olsun həmin 4-dən. Məsəl üçün biz o zaman e, burda 4-ü qarlasaq, 3-cü sütun, yəni sütundakı 4-ü. Bu düzgün olur. Sonra onun yandakı 3-ə baxsaq, 3-dən, yəni burada da təkrarlanır, burada da təkrarlanır, burada da elə deyil. Biz e, onun üçün e, 2-nin yanındakı 3-ü qarlasaq qonşu olmur və heç bir rəqəmdə bloka düşmür. Elə deyil, düzdür. Və biz təzən burada da 3 də qarlaya bilərik. O zaman e, məsəl üçün sətir və studon zərə baxaq. Bir ədəd oldu. Yəni təkrarlanma baş verməndi. Elə deyil. Sonra <coughs> baxaq e, birlərə. Burada 3 dənə 1 yanaşı var. Elə deyil. Biz burdakı 1-i qarlasaq, həm burdakı rəqəmlər 3 5 2, yəni bunlar bloka düşür, həm də ki qonşu xanlar qarlana bilməz. Ona görə səf olacaq. Ona görə biz 5-in yandakı bir qarlıyaq ki, düzgün olsun. Sonra baxırıq ıı, harda var. Sonra ən axır ən aşağıdakı sətrə baxaq. Burdakı 42523 olana. Deməli, burada 2-nə 2, 2 təkrarlanıb. Elə deyil. 2-nə 2, 2 təkrarlanıb. Biz bunlardan hansını seçə bilərik? Bu ikisini seçə bilmərik ki, burdakı 4 bloka düşəcək. Yəni o avtomatik səhv olacaq. Ona görə biz 5-in yanındakı, 3-ün yanındakı ikiniciyi seçki, heç bir rəqəm bloka düşməsin və qonşu xanlar təkrarlanmasın. Sonra birinə qaldı, bizim 4-ümüz. Bu ikilə 4 qalıb. Bir qeyd etdiyimiz kimi, burdakı 4-ü seçsək, üç bloka düşür. Ona görə yuxarıdakı 4-ü seçirik və nəticəmiz də düzgün olur. Başqa bir sualınız olsa Yorumlarda yazarsınız, seve-seve izah edirəm. Lazım olsa da yenidən video çəkib ətraflı izah edirəm. Hələlik.